ABS üç bucağında bucaq SBD 90 dərəcədir. BSD bucağı 10 dərəcədir. Və SD 2 AB'ye bərabərdir. Yəni ABX isə SD 2X'a bərabərdir. BAD bucağının dərəcə ölçüsünü tapın. Diqqət yetirsəz, belə bir 3 bucaq üçün təpə bucağı 90 dərəcədirsə, yəni növünə görə düz bucaqlı 3 bucaqdır. Düz bucaq təpəsindən median çəksək, K nöqtəsində DS yarıya bölünür. XX bilirik ki, düz bucaq təpəsindən çəkilmiş median hipotenuzun yarısıdır. BK X olacaqdır. Əgər BSD bucağı 10 dərəcə isə, onda bucaq BDS 90-dan 10-un çıxırıq, 80 dərəcədir. Və növünə görə belə bir 3 bucaq bərabər yanlı 3 bucaqdır. Bərabər yanlar X-dir. Oturacağı kiçik bucaqlar bir-birinə bərabər olacaqdır. Onda verilən BKD bucağı 80-80, 160 geriyə BKD bucağına qalır. 180 dərəcədən çıxırıq. 2 dənə 80-ni 160-ın 20 dərəcə 20 dərəcədirsə, indi diqqət yetiririk. Belə bir yaşıl 3 bucağa. Yaşıl 3 bucaq növünə görə bərabər yanlıdır. Bərabər yanlı 3 bucağında oturacağı kiçik bucaqları bir-birinə bərabərdir. Yəni bucaq BAK bərabərdir. Bucaq BKA. Cavab 20 dərəcə B variantı.